Dostlar, Laçın rayon Mirişən tərəfindən hər kəsi salmayıram. Pərvatınız xeyir olsun deyirəm. Mən deyirə videomda bir yerin, bir məkanın videosunu çəkirəm. Bura Laleçənin dərəsi deyirlər. Laleçənin dərəsinin lap baş tərəfidir. Biraz da yuxarı gedir, yəni çıxır yuxarı Topdaşa. Ancaq bu Laleçənin dərəsi ondan bir balaca aşağı. Bax belə burada hamının maraq dərəsi olan belə bir yer var. Adını da deyirlər Laleçənin dərəsi. Bu yerlər bizdə həqiqətən də həm çox maraqlı, həm də belə necə deyirlər, hər kəsin gəlib bu yerləri ziyarət elədiyi yerdir. Bu Laleçənin dərəsindən mən adacıq eşitmişəm, ancaq belə o dərəcədə mən maraqlı olmamışam, gəlməmişəm. Bir də onu deyim ki, bugün bax axşam tərəfidir, yağış yağır. İndi mən yağışın altında mən bu videonu çəkirəm. İndi bax bu yuxarıdan Laleçənin dərəsindən baş tərəfdə görüşən yerdir. Mən buradan üz aşağı yenirəm əsas yerə. Orada hansı mənzərə ilə qarşılaşacağım bilmirəm. Ola bilsin ki də videonu dayandıraram, dəqiq dayanmaram. Ancaq çalışacağım ki mən videonu dayandırmadan bax belə üz aşağı sizə mən videonu çəkim. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah Ali Başkomandanımızı, Allah ordumuzu, müzəffər ordumuzu qorusun. Bizim bu torpalara gəlib çıxmağımızı bizə şəhidlərimizin qanı canı bahasına başa gəldi. Qazilərimizin sayəsində başa gəldi. O demək deyil ki, şəhidlərimiz şəhid olub, onlar bizim üçün əbədidir. Onların bütün valideynləri qarşısında baş əyirəm. Ancaq bir də o var ki, qazilərimiz də ölmədi, şəhid olmadan ancaq öldürdülər. Yəni qazilərimiz də şəhidlər qədər, yəni onların da yeri var, başları ucadır, başları daymalı uca olsun. Ona görə ki, bizim torpağımız uğrunda həm şəhidlərimizin, həm də qazilərimizin böyük rolu olubdur. Baxın, indi bu yerləri biz gəlib ziyarət edirik. Ömür boyu biz bütün şəhid ailələrinə, bütün qazi ailələrinə, Ali Başkomandanımıza biz ömür boyu borcluyuq. Mən indi bir də yenə təkrardan deyirəm, Allah şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı, şəfa versin. Mən indi bax gəldim bir balaca aşağı bu biraz yemişəm hələlik. Hələlik biraz. İndi burada bir dənə maraqlı yerə rast gəlmişəm. Buranı həqiqətən də deyirlər belə həm maraqlı yerləri var, həm də belə elə gəzmək istirahət üçün də əla bir yerdir. Görün ki, qayanın o üzündən bu üzünə bax belə belə keçid yeri var. Bax çəkirəm gör. İndi yenə elə yağış həqiqətən də davam edir. Görək axısı necə olacaq bunun. Deyə bilmərəm. Bax belə bu hissədən həminki o işıqlıq görsənmir. Ancaq o birüzdən görsənirdi. Qayanın üst tərəfində də onun üçün də görsənmədi. Bu birüzdən yenə bax belə yenə yağışdan yer gəlsə qorunmaq üçün bax belə yerlər var ki, bax özündən yaranan çox maraqlı yerlərdir. Belə yuxarı götürürəm. Baxın. Bax burada bir zağadır, elə bir. O qədər böyük olmasa da, ancaq ki, indi mən hal-hazırda vaxt yoxdur. Bura girib mən yağışı gözləyə bilmirəm. Çalışacağım bu yağışla da olsa, bunda öz ləzzəti var. Bizim yerlərdə yağışın yağdığı, sonra dayandığı həqiqətən də bilinmir. Bir də görərsən ki, elə 5-3 dəqiqə yağış kəsdi, bir günlük hava oldu. Mən onu da belə yol üstü bax belə gülləri də çəkirəm, sizə göstərirəm. Bax belə güllərin də yenə hər tərəf gül çiçəkdir, qızlar bağçasıdır. Sonra yoncadır. Yonca. Bax bu çiçəyə deyirlər alma yonca. Alma yoncadır. Görün nə qədər gözəl görünüşü var. Alma yonca. Güllər həqiqətən də çoxdur, hər tərəfdə var. Mən indi yenə dəriyə bir balaca belə sol tərəfə gedirəm. Tam dərəni görün buradan. Yuxarı mən belə qayaları çəkirəm. Bax bu birizdən belə görün, çox maraqlıdır. Bax o qayanın başında elə bir ki, sanki ürək formasıdır. Ürək var. Həqiqətən də maraqlı yerdir. Adamı cəlb edən yerdir.
Bunların deyirlər, ancaq mən o dərəcədə bilmirdim. Elə həqiqətən də gözəlliyi var imiş. Mən indi çalışacağım elə yenə o bir tərəfə keçim. Biraz buradan bu ağcaqaynaq ağacıdır. Tutub hər tərəfi kölgəlikdir. Deyirəm, baxıram görüm bulaq yoxdur, yox. Bulaq görsənmir həqiqətən də. Zəng gəlir. Qalib. Mən bu Laleçənin dərəsində buradayam. Malıkgil getdilər Topdaşa tərəf. Yox, istansam da heç də mən video çəkirəm. İndi onu da istandım. O çağını mən keçdim düz aşağı. Yox, o çörək yemişəm, narahat olmayın. Çörək yemişəm. Elə. Oldu, yaxşı. Elə həqiqətən də maraqlı yerdir bura. Mən buranı gəlib görməmişdim, ancaq elə həqiqətən də maraqlı yerdir. Çox istəyətli yerdir. Oldu, yaxşı, oldu. İşinizdə olun, mən də videonu davam edirəm. Bacım oğludur. Mən bilirlər ki, video çəkiliş edirəm. İndi hardasa acam, susuzam, ancaq da bilmirlər ki, qonaqlıqda olmuşam. Musayev Səttar qonaqlıq verib. İndi oradan da arxa ilə biraz ac deyiləm. Bu yüzden də yenə bax belə qoşa daşları sizə göstərirəm. Görün nə qədər maraqlıdır. Yenə biraz bu bürüzdən belə harasa elə bir yol keçir, cığır keçir. Bu bürüzə keçirəm. Üzü yuxarı baxanda sağ tərəfə. Hər bir daşın burada öz maraqlı forması var. Burada da bu iki qayanın ortasından bu palıd ağacı çox mənzərəli belə görünüşü var. Ortadadır. Ancaq bu bürüz də yenə qoşa daş, haça daş. Yenə sonra sol tərəfə yenə bax bu bir dənə diş qaya. Buradakı bu cür indi mən yolumu itirməsəm yaxşı olar. Görək necə alınır buradan. Yox, ola bilsin ki mən buradan yolumu səhv salmışam, dala qayıdım təzədən. Çalışıram ki biraz tez hərəkət edeyim, video uzanmasın, ancaq yenə də alınmır. Bütöv çəkiliş üçün biraz məndə video geriş alınır. Ancaq ona da mən məcburam. Həm video, həm də belə getmək biraz da yorğun oluram. Sərt, genişdir. Yerimə imkan vermir ot. Yenə qayanın alt hissəsindən bax, ağacaqayın ağacı ilə bu qayanın üst hissəsini göstərirəm. Görün nə qədər mənzərəlidir. Həm mənzərəlidir, həm də belə çox möcüzəlidir. Elə bir ki, bu qayaları əllə yolmusan, həqiqətən də. Amma belə təbiətin gücü ilə olsa da bu qayalar, bu daşlar necə yaranır, onu məsələr adam ağlına gətirə bilmir. Yenə bu otluğun içi ilə bax belə çətin də olsa gedirəm. Bizim kənd cəmaatı hamı bura maraq göstərdiyi yerdir. Kənd cəmaatımızdan bura gəlib gedənlər çox olub. Hansı ki mal, heyvan otarırlar. Burada heyvanlarla məşğul olurlar. Bu yerdə həmişə hər vaxt gəlib həm mal, heyvan otarlar, həm də hər tərəfi görüb maraqlanıblar, gəziblər. Yenə bir görüşlə burada mən sizə belə çəkirəm. Bax, bu da tək qayadır. Sırası ilə sizə burada çox bir maraqlı bir şey var ki, bu qayanın görüşünü sizə göstərirəm. Bax belə. O
Biraz da ekranı yaxınlaşdırım mən. Baxın görün ki, o qayanın içində çay daşı deyirik, göy daş. Bax o daşlar o qayanın içində var. Sonra aşağıda da var, ancaq biraz başqadır. Yuxarıdan da ki, bax belə görürsünüz. Elə bil ki, buranı su oya vaxtı ilə məsələn, hansı elə bil ki, təbiətin öz gücündən yaranan şeydir o sözsüz. Ancaq elə bil ki, buranı vaxtda su oyub, yuyub aparıb, bu daşlar sanki elə bil ortada o belə sırayla qalıbdır. Bax burada 1'dir, 2, 3, yenə bunların sırası ilə gedir. Bax 4, 5, sonra yuxarıdan çıxır. Bu yuxarıki qayalar. Bunlar hamısı sırayla olan qayalardır. Yuxarıdakı yer də həm də qayanın o üzündən bu üzünə bir tunel kimi açıq yer var. Yəni görsənirdi. Mən onu çəkdim, qeyd elədim orada. İndi yenə düşürəm aşağı. Aşağıdan yenə biraz baxım. Mənim indi paltarım tam islanıb. Onu deyim ki, ancaq yenə də mən çətinliyə baxmayaraq mən bu yerləri çəkməyi özümə borc bilmişəm ki, gəlin bu yerləri çəkim, tarixə salım. Allah yenə də şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı versin. Mən bu yerlər üçün həqiqətən də həmişə biz yatanda da, duranda da bir gözümüz gülübsə, o bir gözümüz ağlayır. Həmişə ürəyimizdə bu yerləri nəzərdə tutmuşuq ki, yəni bizim belə maraqlı, çox belə möcüzəli yerlərimiz olduğunu həmişə biz fikirləşmişik. Bir də ki, onu fikirləşmişik ki, ümidimiz olmayıb ki, bu yerlərə qayıtmaq. Ancaq bu yerləri bizə qaytaran kimin əli varsa, kim bu Qarabağın bizə qaytaran hakimiyyətdən deyim, ordudan deyim, hər kimin əli varsa, Allah onlara can sağlığı versin, ölənlərə Allah rəhmət eləsin. Mən həyatımda deyim ki, bizim sevinçli günlərimiz də olubdu. Ancaq ki, sevinçli günlərimiz olsa da, hər vaxt bu yerləri fikirləşmişik, bizim kədərli günlərimiz də olubdu. Ancaq mən bugün çox şadam, sevinirəm ki, bu yerlər bizdə artıq öz əlimizdədir. Demək gəlib bu yerləri ziyarət edirik, bax belə, yəni çəkirik. Yəni bu həyatdan biz, mən biraz belə desəm, bəzi adam biraz başqa cür başa düşər. Yəni mən bu yerləri gəlib belə çəkib göstərməkdə özüm bu işimdən özüm həzz alıram. Yəni biraz arxayınçılıq tapıram. İndi yenə də biraz aşağı yenirəm. Tam sona qədər çəkmək istəyirəm mən bu yerləri. Telefon məndə həm gezdiyim üçündür, həm də belə tam dəqiq göstərə bilmirəm. Telefon silkələnir. Ancaq yenə də onu mən o dərəcədə əhəmiyyətli bilmirəm. Çalışıram ki, mən videonu axıra tamamlayayım, axırını çəkim, sizə göstərim. Mən artıq yaxınlaşıram bizim kəndim, bax belə təzə məhəllələrimiz var idi. O evlərin üstünə burada bizim mamam oğlu Vəlişin, sonra Etibarın, sonra Məhəmməd kişinin belə yerləri görükür. İndi Etibardır, Vəlişdir, sağ da Allah can sağlığı versin. Ancaq Məhəmməd kişi rəhmətə gedib, Allah onlara da rəhmət eləsin. Mən de biraz aşağı düşüm, tam aşağıdan yuxarı çəkim, göstərim. Bu videonu da bundan tamamlayaq. Onu da deyim ki, mən artıq o yeri tam dəqiq görə bilmirəm. Ona görə ki, mən daha tam aşağıda çökəyə gəlmişəm. Aşağı hissədən az da görürsə, bax belə Laleysan dərəsi bax bu hissədir. Yəni mən bu dərədə sizə az da olsa bildiyim qədər, gördüyüm qədər, yəni başa düşdüyüm qədər sizə məlumat verdim. Bu videodan da bu qədər. Xəttə qalın, inşallah videoların davamı gələcək. Videonu izlədiyiniz üçün hər bir kəsə təşəkkür edirəm. Sağ olun, var olun.